Ümumdünya Gömrük Təşkilatının Bakıdakı regional ofisində keçirilən üç tərəfli texniki görüşdə Bakı-Tbilisi-Qars dəmir yolu ilə bağlı məlumat mübadiləsinin texniki şərtləri, sənədlərin müqayisəsi və digər məsələlər müzakirə olunub. Dövlət Gömrük Komitəsinin sədri Mavini Şahin Bağırov bildirib ki, sənədləşmə və pasport məsələləri ilə bağlı həm ölkələrin sərhəd xidmətləri, pasport qeydiyyat idarələri, həm də digər dövlət qurumları əlaqələndirilmiş formada işləyəcək. Biz hesab edirik ki, bizim fəaliyyətimizdə Bakı-Tbilisi-Qars nəqliyyat dəhlizinin fəaliyyəti zamanı və onun hüquq əsasları məhz beynəlxalq konvensiyalar əsasında təşkil olunacaqdır və bizim əsas hədəfimiz ondan ibarətdir ki, bu beynəlxalq konvensiyalarda müəyyən olmuş normaları milli səviyyədə, yəni ilk ölkənin milli səviyyəsində implementasiya etməsi və bununla da biznes iştirakçılarına, yük daşıyıcılara, yük alıcılara, o cümlədən dəqliyyat dəhlizindən istifadə edən sərnişin qatarların hərəkətinə mümkün şərait yaradılmasıdır. Qeyd edək ki, 2-3 may tarixlərində 3 ölkənin gömrük orqanı rəhbərlərinin iştirakı ilə yüksək səviyyəli görüş də Bakıda keçiriləcək.